Bizim vətənpərvərlik məsələləriylə çox fəal siyasətimiz olmuşdur. Və gənc nəsli vətənpərvərlik ruhunda tərbiyə etmək mənim prezident kimi siyasətimin əsas istiqamətlərindən biri idi. Və buna nail olduq. Gənclərimiz vətənpərvərdir, vətənə bağlıdır və ikinci Qarabağ müharibəsi bunu göstərdi. Heç vaxt Qarabağı görməyən gənclərimiz Qarabağ uğrunda ölümə getməyə hazırdılar və ölümə gedirdilər. Mənim apardığım siyasət nəticəsində Azərbaycanda yaşayan bütün xalqlar daha sıx birləşdilər. Azərbaycanda yaşayan bütün xalqlar bir böyük ailənin üzvləridir. Yaxşı günlərdə, ağır günlərdə bir yerdəyik və bu birlik dünya miqyasında unikal dəyərdir. Və Azərbaycanda yaşayan bütün xalqlar Qarabağ uğrunda ölümə gedirdilər. Bu bizim böyük dəyərimizdir. Biz bu dəyəri daim qoruyub saxlamalıyıq, gücləndirməliyik. Biz indi başımızı dik tutub istənilən tədbirdə, istənilən formatda sözümüzü deyirik. Üzümüz ağ, alnımız açıq. Biz müzəffər xalq kimi yaşayırıq.